Salam, hər vaxtınız xeyir olsun. Efirdə xəbər var. Xəbərlərdən sizi mən Hürü Əliyeva xəbərdar edəcəm. Kiber talamaların qarşısının alınması məqsədi ilə Daxili İşlər Nazirliyinin Kiber Cinayətkarlıqla Mübarizə Baş İdarəsi və ölkədə fəaliyyət göstərən bankların nümayəndələrindən ibarət işçi qrupu yaradılıb. Daxili İşlər Nazirliyinin Kiber Cinayətkarlıqla Mübarizə Baş İdarəsi Azərbaycan Respublikası Mərkəzi Bankı, Azərbaycan Banklar Assosiasiyasının birgə təşkilatçılığı və ölkədə fəaliyyət göstərən bankların nümayəndələrinin iştirakı ilə bank kartlarından kiber talamalara dair aktual problemlərin müzakirə edilməsi məqsədi ilə görüş keçirilib. Tədbirdə kiber talama və kiber dələduzluq hallarının qarşısının alınması üçün bank maliyyə təşkilatları ilə qarşılıqlı əməkdaşlığın gücləndirilməsinin vacibliyi vurğulandı. Bu sahədə işlərin daha da gücləndirilməsi üçün birgə səylərin artırılması və qarşılıqlı əlaqələrin yüksək vəziyyətə çatdırılmasının əhəmiyyəti qeyd olundu. Bank kartlarının kiber talanması vətəndaşların sosial rifahına birbaşa mənfi təsir edən amillərdəndir. Bu sahədə problemlərin qısa zamanda aradan qaldırılması üçün mövcud olan beynəlxalq təcrübələrdən də istifadə olunmanın effektiv nəticələrə səbəb ola biləcəyi qeyd edilib. Tədbirdə həmçinin çıxış edən bankların kiber təhlükəsizliyi üzrə məsul şəxsləri, departament direktorları və bank maliyyə sektorunda bu məsələyə nəzarət edən rəhbər şəxslər kartlardan pul vəsaitlərinin talanmasının qarşısının alınması, eləcə də baş idarə ilə koordinasiyalı işlərin görülməsi məqsədi ilə qısa zamanda təkliflərin hazırlanacağını və aidiyyatı üzrə təqdim ediləcəyini vurğulayıblar. Görüşün sonunda kiber talamalara qarşı mübarizədə birgə fəaliyyətin təşkili, hadisələrə çevik reaksiya verilməsi və qabaqlayıcı işlərin görülməsi üçün Daxili İşlər Nazirliyinin kiber cinayətkarlıqla mübarizə baş idarəsinin əməkdaşları və bankların nümayəndələrindən ibarət işçi qrupunun yaradılması haqqında qərar qəbul edilib. Böyük Britaniyanın baş naziri Ukrayna prezidenti ilə görüşüb. Ukrayna prezidenti Volodymyr Zelenski Böyük Britaniyanın rəsmiləri ilə danışıqlar aparmaq üçün Britaniya baş nazirliyinin ofisi olan 10 Downing Street-ə gəlib. Onu Böyük Britaniyanın baş naziri Keir Starmer qarşılayıb. Böyük Britaniyaya 3-cü səfərini edən Ukrayna prezidenti həm də 1997-ci ildə ABŞ prezidenti Bill Clintondan sonra Nazirlər Kabinetində çıxış edən ilk xarici lider olacaq. Keir Starmer Volodymyr Zelenski ilə görüşü çox xüsusi məqam adlandırıb. O, həmçinin bu görüşün Britaniyanın Ukrayna xalqına dəstəyini bir daha ifadə etmək və Kiyevlə birlikdə olmaq əzmini bir daha təsdiqləmək üçün fürsət olduğunu deyib. Volodymyr Zelenski müharibədə Ukraynaya kömək üçün əldə oluna biləcək önəmli qərarları müzakirə etmək istədiyini də vurğulayıb. Dünyada yaranan rabitə problemləri səbəbindən Türk Hava Yolları aviaşirkəti bir çox reisi təxirə salıb. Türk Hava Yolları dünya üzrə müxtəlif sektorlarda bir çox şirkətə təsir edən proqram təminatı ilə bağlı yaranan problemin həllinə dəstək məqsədi ilə sistemdəki sıxlığı azaltmağa çalışır. Uçuşlarla bağlı yarana biləcək problemin qarşısını almaq məqsədi ilə Türk Hava Yolları tərəfindən icra olunan bəzi səfərlər təxirə salınır. Reislərin tədricən normallaşması ilə bağlı tədbirlər görülür deyə Türk Hava Yollarının məlumatında bildirilir. Şirkət uçuşu ləğv olunan sərnişinlərin mobil tətbiq vasitəsi ilə dəyişiklik edə biləcəyini bildiriblər. Davam edirik. Nərmanov rayonunda Əhməd Rəcəbli küçəsinin bir hissəsində təmir işləri aparılır. Vətəndaşların rahat gediş-gəlişini təmin etmək məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlərin icrası davam edir. Bu çərçivədə təmir işləri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsində Akademik Həsən Əliyev küçəsindən Fətəli Xan Xoyski prospektinə dək aparılır. Təmir çərçivəsində hazırda ərazidə frezlənmə və yararsız səki daşlarının yenilənməsi işləri yerinə yetirilir. Daha sonra küçəyə yeni asfalt beton örtüyü döşənəcək. İnşaat normu və qaydalarının tələblərinə əsasən sonda yeraltı kommunikasiya xətlərinin baxış qapaqlarının layihə hündürlüyünə qaldırılması və üfüqi nişanlanma xətlərinin çəkilişi işləri icra olunacaq. Təmir işlərinin qısa müddət ərzində yekunlaşdırılması nəzərdə tutulur. Bunun üçün əraziyə lazımi sayda qüvvə cəlb edilib. Hidrometeoroloji proqnozlar bürosu xəbərdarlıq edərək bildirir ki, sabah bölgələrdə yağış yağacaq və dolu düşəcək.
Azərbaycanın rayonlarında iyulun 21-i axşama dək bəzi yerlərdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə ayrı-ayrı yerlərdə Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Mərkəzi Aran, Qazax, Gəncə, Daşkəsən, Gədəbəy, Şərqi Zəngəzurda yağıntıların leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Çaylarda sulluğun artacağı, Böyük və Kiçik Qafqazın bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var. Bu ilin yay aylarında havanın qeyri-sabit keçməsi, küləkli günlərin sayının artması səbəbindən şəhərin müxtəlif ərazilərində qurumuş və qəzalı ağaclar insan həyatı ilə yanaşı şəhər infrastrukturuna, kommunikasiya xətlərinə və vətəndaşların əmlaklarına da ciddi təhlükə yaradır. Bakıda təhlükəli və qurumuş ağacların götürülməsi işləri davam edir. Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşları tərəfindən paytaxt rayonlarında olan yaşıllıqların vəziyyəti ilə bağlı keçirilən monitorinqlər davam etdirilir. Monitorinqin nəticəsində aşkar edilən quru və qəzalı ağacların götürülməsinə rəy alınması üçün Yerli İcra Hakimiyyəti və bələdiyyələr tərəfindən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Ekspertiza Agentliyinə müraciət edilib. Nazirliyin mütəxəssisləri tərəfindən ərazidəki ağaclara baxış keçirilib və quru, qəzalı, xəstəliklərə yoluxmuş ağacların götürülməsi barədə müvafiq rəylər verilib. Daha sonra qəbul olunan qərarlar əsasında yaşıllıqların götürülməsi həyata keçirilir. Belə ki, Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşları paytaxtın Nəsimi, Nərmanov, Yasamal, Xətai, Nizami və Binəqədi rayonlarında ağacların götürülməsi və budanma işləri aparır. Bugünə qədər 250-yə yaxın quru ağacın götürülməsi həyata keçirilib. Kəsilən ağaclar və budanan budaqlarda ərazidən yığışdırılaraq təmizlənir. Eyni zamanda Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşları gündəlik olaraq mövcud ağaclara aqrotexniki qulluq göstərilməsi, ağac və kolların budanması, həmçinin qazon örtüyünün suvarılması və digər işləri həyata keçirirlər. Qeyd edək ki, payız mövsümündə götürülən hər bir ağacın yerinə yerli iqlimə uyğun yeni ağaclar əkiləcək. İl öncə itkin düşən İbrahim Vəliyevin nəşinin qalıqları bugün doğulduğu İmişli rayonunda torpağa tapşırılıb. Füzuli rayonunun bir neçə kəndində yanğın baş verib, əraziyə yanğının söndürülməsi üçün helikopterlər cəlb olunub. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Füzuli rayonunun Seyid Əhmədli aşağı və yuxarı Əbdürrəhmanlı, Kürdlər və Qorqan kəndləri istiqamətində açıq sahədə yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri və aviasiya dəstəsinin 2 ədəd helikopteri cəlb olunub. Əməliyyat şəraitinə uyğun olaraq həyata keçirilmiş zəruri və təxirəsalınmaz tədbirlər sayəsində yanğın qısa müddətdə söndürülüb. Şəxsin ehtiyatsızlıqdan öldürülməsi faktı ilə bağlı cinayət işi başlanılıb. İyulun 17-sində Suraxanı rayonu Bülbülə qəsəbəsi ərazisində 44 yaşlı Emin Məmmədovun ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı Musa İbadullayevin tanışı Emin Məmmədovu itələməsi nəticəsində sonuncunun yerə yıxılması və almış olduğu xəsarətlərdən xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Suraxanı rayon prokurorluğunda cinayət məcəlləsinin 124.1-ci ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Musa İbadullayev iş üzrə şübhəli şəxs qismində tutulub. Faktla bağlı araşdırmalar davam etdirilir. Qara maska ilə kamuflyaj olunaraq mağazanın içərisində olan ödəmə terminalını talayan şəxs saxlanıldı. Paytaxtın Yasamal rayonunda oğurluq hadisəsi qeydə alınıb. Naməlum şəxs gecə saatlarında üzünü qara maska ilə kamuflyaj edərək rayon ərazisində yerləşən mağazalardan birinin qapısını dəmir metalla qırıb və içəridə yerləşən ödəmə terminalını talayaraq pul vəsaitini ələ keçirib. Yasamal rayon polis idarəsinin 29-cu polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə hadisəni törədən əvvəllər oğurluq cinayətlərinə görə məhkum olunmuş 26 yaşlı Turxan Mustafayev saxlanılıb. Onun cinayət əməli ətrafda olan təhlükəsizlik kameraları vasitəsilə də lentə alınıb. Faktla bağlı araşdırmalar davam etdirilir.
Mənim bu saata sizə çatdıracaqlarım bu qədər. Siz isə xəbəri bizdən xəbər alın. Bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.